Mən Bazarbayevin Adıbek. İqtisadiyyat fakültetində okuyman. Hazırda Glasgow'da buhalter olub işləyirəm. İndi oxuş bilən işin qiyin boladı, birləşdirir. ABTŞ işləyirəm. ABT-dən ki oxuşuma baranam. Əgər işimi ispit etməsəm, oxuşdan kiyinəm, yana işə varıb işləyirəm. Özüm sport sportsmenim. 10 yıldan beri sportla şuğullanam. Özbekistan'da çempion bo'lganman, ko'p 2-3 marotaba. Buxgalteriyani tanlashimning sababi kurs sport bilan qiyin aylanish. Masalan, bilimingiz kerak, ham bilim, kurs sport bilan chekan kamaslik kerak, bilim olish kerak. Shuning uchun buxgalteriyani tanlaganman. Ya'ni bilim olish maqsadida, ko'proq narsa o'rganish maqsadida. Shu sababli buxgalteriyani tanlaganman. Oilamdagilar, otam, onam ne to'g'ri sportsmen bo'lishimni, boshqa sohada ham ishlashimni xohlaganman. Mən işləb durğan kampaniya şişə məhsullarını işləb çıxış boyunca Özbekistanda yetəkçi olub. Yəni Toshkentdə yana bir firmamız var. Onun adı Glastech təbətladı. Glastech-da mənim vəzifəm şot fakturaları qəbul qılıb alaman və şot fakturaları yubaraman. Dəvəmiz boyunca klientlərlə, mücadilərlə gəpləşəman. Zədən çıxış boğan gərək tavablarını nazaratıma alaman. Kampaniyamdım yaxşı, hamısını yaxşıma, hamkasblarım bilan, özümü, əpkələrim, ağalarım işləyir də, şular bilan yaxşıma. Zəbəkanda şu dərsə qızıqdırış var, məsələn, işdən oturğan adamam, qızıqadılan dərsə, şu içinə girib, su içində girib, şunu öyrətməyincə qoymaydı da. Əgər dün üçün məsələ dərsdən kiyinəm, qalıb, özü şuğulanadı siz bilan, şu məsələtləni, yaxşı təksiyyələni bələdi. Dərsən yemin boladığımı öyrənişin gərək də şu yaxşı məsələtləni bərgən. Gələcəkdə oxuda xalasa buğaltəriyanı toluq öyrənib, yaxşı buğaltəri olub, yetişib çıxış niyyətim bax oxuda xalasa.